bütün işçilərə kompensasiya ödənilməyənə qədər bu turnir keçirilə bilməz. Belə bir iddianı Amnesty International Hüquq Müdafiə Təşkilatı irəli sürüb. Qurum bu barədə FIFA prezidenti Gianni Infantino'ya məktub göndərərək, Qətərdə stadionların tikintisində çalışan əmək miqrantlarının iş şəraitinin pozulduğunu və onların maaşlarının düzgün ödənilmədiyini vurğulayıb. Bu məbləğin minimum 440 milyon dollar olduğu qeyd edilib. Maraq üçün deyək ki, Qətər hökuməti mundialda istifadə ediləcək arenaların tikintisinə ümumən 30 minədək işçi cəlb edib. Bir müddət əvvəl təşkilatçılar yarışın hazırlığını öhdəsinə götürən 3 şirkətdə iş şəraitinin pozulduğunu bildirib. Qeyd edək ki, hazırlıq prosesində 30-a yaxın Azərbaycanlı da çalışıb. Bu barədə ölkəmizin Qətərdəki icmasının sədri Eldəgiz Rəfi bəyli açıqlama verib. Əlavə edək ki, Dünya Çempionatı bu il noyabrın 21-dən dekabrın 18-nə də keçiriləcək. Turnirdə iştirak edəcək 32 komandadan 29-u bəlli olsa da, 3 kollektiv hələ ki məlum deyil.